1369-cu il Şamaxı rayonunda dünyaya gəlmişdir. Onun əsl adı dəqiq bilinməsə də deyilənlərə görə Seyid Əli və ya Ömərdir. Onun atasının adı Seyid Məhəmməddir. İmadəddin Nəsimi şairdir. Onun əsərləri Azərbaycanca, türkcə, farsca, ərəbcədir. İmadəddin Nəsimi 1417-ci il Suriyanın Hələb şəhərində edam cəzası ilə 48 yaşında vəfat etmişdir. Həmçinin 2019-cu il Prezidentimizin sərəncamı ilə Nəsimi ilə elan olunmuşdur.